من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين، ولا سيما بقية الله في الأرضين. أمير السلامون حكيندا حزرتي ختمي مرتبتن بجملاتي yetişip bize ki bunlara diyorlar çalamat-ı zamaa, bizim Peygamberimiz Allah-u Teal bu kudreti verip ki bir alem sözü bir cümleyle diyebiley utitu cevam-ı kelim. Hazretin böyük sırveti bize ki koyup özünden sonra Hazretin cevam-ı kelimidir. Bu cevam-ı kelim Emir Aleyhisselam'ın hakkında mahsustur. Onların biri ki Cenab-ı Ümmü Seleme Peygamberin zavcası buyurdu ki özüm eşittim. Budur ki Peygamber buyurdu Aliyyun me'al Kur'an vel Kur'anu me'a Aliyyin. Ali Kur'an'landı ve Kur'an da Ali'nendi. Meiyyetine Peygamber Ali'nin Kur'an'dan seha koyup, yani tamamı meratibi Kur'an Ali'nin vücudunda muhakkakti. Eğer muhakkak olmasa bu meiyyet düzelmez, meiyyet yalan olar. Bu bir tane acip bir hadisti Ağa Resulullah'dan nişan verey ki Emir Aleyhisselam'da o saf-ı Kur'an mühakkakti. Bu bir tane yeçe tablodu yol üstünde. Bunun nazirin Ağa Resulullah Ahl-i Beytine küllen deyip Hazret buyurdu, ben özümden sonra iki şey koyayım sizin içinizde. Biri kitaptı, biri de benim itiratimdi. لن يفترقا حتى يردا علي الحوض. Bu ikisi birbirinden kıyametin ayrılmayacak. Hem bunların tabiatı bücürdü birbirine ayrılmaz. Hem Hazretleri özüm bilhusus Allah'tan istemişem ki benim itiratim Kur'an'dan ayrılmaya. Yani hem hükmü takvin hem hocm-i taşri burada sadır olup ki Ahl-i Beyt her yerdedi, Kur'an oradadı. Kur'an'ı ayrı yerde aktarma. Kur'an'ı ayrı kesin yanında aktarma. O iki Ahl-i Beyt'den ayrılıp Kur'an'dan ayrılıp. Kur'an hiç vakit Ahl-i Beyt'siz olmaz. Ve Ahl-i Beyt'i de hiç vakit Kur'an'sız olmaz. Bu bir tane yola büyük bir tablodi. Bu tabloa diyorlar me'lem. Allah'ın bendelerinin yolunun üstünde çok tablo var idi. Ve bu tablolar hiç vakit sınmaz. Mahv olmaz. Aradan gitmez. Sün lütfidi Allah'tan Allah'ın bendelerine. Subhane men la tebidu me'alimah. Subhanallah. Allah'a tesbih eleysen. O Allah'ı ki la tebidu me'alimah, ki Allah'ın me'alimi aradan gitmez. Yani dünya el ele vereler, isteyeler dinin me'alimin aradan aparalar olmaz. Bizim imamlarımızda zanların veripler buna göre ki me'alimi din aradan gitmeye. Nece ki İmam Hüseyin'e kabul edeyim ben Kerbela'ya gelmişim. لِنَهُيَ الْمَعَالِمَ مِنْ دِينِكَ dinin me'lemlerin ihya eliyem. Bize bir tane vazifedir. Rivayat-ı Nebevi ki büyük me'lemdi. Bunların üstünde teammül eliyek. Teammül eliyek. Dikkat eliyek. Eğer gerar ola alem-i İslam bir güne kala diyek ki Peygamberin sözünde teammül, teammük eleme. Kur'an'ın tefsirine rücu eleme. Kur'an'ı okuyor ayrı şeyle işin olmasın. Orada ümmetin evi yıkıldı. O rivayetleri içi varıda olup Peygamberden. Niye bunları biz okumayak?
Mütəəssifanə sədri İslamda bir xəddi tapıldı. Bunlar dedilər ki, Quran bəs. Peyğəmbərin sözü, qoy qırağa, şəfa'na kitabullah. Quranın təfsiri, Peyğəmbər bu ayədə nə deyib? Onu da qoy qırağa. Tarixdə, o iki qəti surətdə tarix söz danışıbdı. Onu da qoy qırağa. Tarix qərənluqdı. Niyə qərənluqdı? Səvaikdə İbn Həcər yazıq, rivayəti qətli Hüseyn və hekayəti qətli Hüseyn həm vaizə və həm qeyri-vaizə haramdır. Niyə haramdır? Dəqiqən həmən yolu və habiyyət alan gedir. Sual eləyə mahvarədə Hüseyn'dən, Hüseyni o çuval pisliyik. Sonra o xanım soruşuyor, hansı çıraplar yox eyim mən? Hüseyn'in həqqində, Kərbəla həqqində deyil. La, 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 la. Heç kitab oxuma. Niyə oxumasın? Niyə qorxuysan? Ya nə var Kərbəlada? Səni bu cür göynərtisi yandırır. Ki durubsan Kərbəlanın adını qoyubsan Kərbəla ülmünəccəsə. Vəhabiyyətin sözüdür. Kərbəlanın adı qoyub Kərbəla ülmünəccəsə. İki qiraət dindən. Əmir əleyhissalam gəlir torpağı aləyə əlinə. Deyir, vəuhən ləki əyyətü hət-türbə. Təəccüb eləyir Kərbəlanın torpağından. Sən nə torpaqsan? Səyohşarımın ki, əqvamın yədxulun əl-cənnətə bi qeyri hesab. Səndən bir insanlar iqalxacaq, bir hesab gedəcəklər bunlar beşdə. Vəqti gəlir Kərbəlanın torpağı neydi şey? Cəncilərin birində soğuşanda çöldü, bərr biyabandı. Həzrət Reyhavuna məsar-ül-uşşaq. Bura bir yerdir ki, aşıqlar burada yıxılacaqlar yerə. Amma onun qiraətinə bax, bu qiraətə bax. Niyə vaizə haramdı? Əgər fəza-fəzayı elmi olsa, nədən qorxu yox? Qoy bir cümlə deyim Əmir Əleyhisselamın məzlumiyyətində. Ürəyim bətər otursun, yansın. Bir nəfər sual eləy Əhməd ibn Həmbəldən. Dərbari hədisi qədir. Hədisi qədirə nə cürdir? Dey, hədisi qədiri hifz elə. Amma lüzumu yoxdur, onda təəmmül eləyəsən, fikr eləyəsən. Fəqət əlfazına bax, mənasına baxma. Ey, mehriban Allah! Bu nə fikirdir, aləm İslamda tapıldı? Peyğəmbərin rivayətin əzbərə məzmunu ilə işin olmasın. Dedi ki, la təkəlləm fi haza. Və dəil hədis kəmaca. Danışma bu babda. Hədis nə cür gəlib, elə qoy o cür qalsın. Ağa mən istəyən biləm, nə deyib Peyğəmbər, ondan üçün olmasın. Aya bu höccət-i şəriidir. Aya bu Allahın qabağında höccət təmin eləməklikdir. Aya Allah eləyə bilməz bu sözlə, sənlə ehticaz eləyə ki, mən Peyğəmbəri yollamışdım. Bəyə sənə ləfz ölcədə, ləfzi ki, az əful vücudatdir. Əlfaz, bir dənə bir şahrahdır məaniyə. Bar mənəvisi var ləfzin, ona görə etibar var ləfzin. Və ilə ləfzin eyni yox. Bu söz, kitab-ı əs-sünnə İbn-i Xəlal, əvvəlminci cilt, 346-minci səfhə, 347-minci səfhə, bir dənə bir fikir idi başlandı. Maviyyə ibn-i Abbas'a dedi eşidiyəm Əlinin fəzilətindəysən, eşidiyəm qədir oxeysən, qorx, bu işi görmə, tərk elə bunu. İbn-i Abbas dedi, yox, mən fəqət Quran oxuyam, ayat-ı vilayəti də bəyan eləyəm. Maviyyə dedi, Quranı oxuyacaqsan, amma təfsir-i Quran sənə məmnudur. Əcəb. Quranı bizə yollayıblar. Biz həqaiq-i Qurandan, lətaif-i Qurandan, işarat-i Qurandan biz aşına olaq. Quranı oxuy, amma mənasıyla işin olmasın. Bunlar nəyə görə idi? Fitnəyə bəni Üməyyə ki, fitnəyə əmyadi, çor fitnədi. Niyə çor fitnədi? Sən bəni Üməyyə nuxvələri öldürdün. Əsabə
bu fitne asabe men absara fiha ne kadar cemaatün nüfusu var idi ki cami'nin çırağıdır, ışığıdır. Onları dənlədi bir-bir Muaviyə. Qoy bu cemaatin içində ayıq adam olmasın. Ağah bəş holdqum olmasın, boğaz olmasın. Bütün bunları terör elədi, yığışdırdı. Birin balınla, birin zəhərlə, bala zəhəri qatıydı. Özdə dedi, innəlillahi cunudən min əsəl. Allahın baldan leşkəri var, qoşunu var. Bəli. Bunları dənlədi, ondan sonra cəmaati saldı. Cəhaləti mütləqə. Bir dənə cəmiənin qədri qurbi üləması iləndi. Mərdumu ayıq salandandı. Allah-u Teala Sureyi Yasin'de o zaman ki Antakiyyə peygamberler girmeye buraya vəzrib lehum məsələn əshabəl gəriyə. Adın qoyu gəriyə. İki sətirdən sonra deyir və cəhu ərəculun min əqsəl mədinə. Adın qoyu mədinə. Şəhər niyə? Çünkü üç peygamber girdi içəriyə. İmam-ı Səccad ağa Yezidə dedi icazə verəysən çıxan bu taxtanın üstə xutubu oxuyan. Mənbərin adını qoydu taxta. O mənbər iki Yezid ona çıxan Muaviyyə, o taxtadır. Elə ki, özü yerləşdi üstündə adını qoydu mənbər. Gəldilər, nə qədər nüxbələr var idi, bunları öldürdülər. Cəmiədə hər qulunə təfəhüsü elmiş, sual və təhqiq və cəmaati rovşan eləmək hamısı oldu məmnu. Bir dənə ki, sizə deyəm, Əmir Əleyhisselamın məzlumiyyətində bir ürəyin yana, biləsən nə tarixlər keçibdi, aləm-i İslam niyə ələn bu cür qan tökülür? Bunların rişəsini kötücün biləsən, bir dənə saf kişi, bir dənə sadə bir kişi, Beçaranın ürəyi istəyirdi. Bilə ki, Quranın mənası nədir? Vəfaçı hətən və əbba. Bunun mənası nədir? Məsələ. Gələydi hələ şeydi, bundan sonra şeydi. Allah burada bu sözü deyibdi. Bunun mənası nədir? Əliyom əkməltu ləkum dinəkum. Sonra şeydi məsələn. Bunun mənası nədir? Niyə din kamil oldu? Cəmaat da dönüb deyidilər. Allah bəzi əti həlal elədi, həram elədi. O da dönüb deyidi ki, Ahi, ətün həram olmağı ilə din kamil olar. Bu ətün nə gücü varmış. Elə suallar soruşaydı. Çox qəşə. Qəşə suallar Qurandan. Adam Qurani oxuyanda, qabağına qoyanda. Hər kələməsinin üstəcə fikirləşə. Əl kəlimətü fırl Quran aşıq ətünlə məkanıha. Bir məqalə yazıblar internetdədir. Kələmə Quranda aşıq diyoruz məkanına. Yerindən tərpətmək olmaz, şəkürü şakir eləmək olmaz, şakiri şəkür eləmək olmaz, zeyqi zaiq eləmək olmaz, zaiqi zeyq eləmək olmaz, zəyqi zeyq eləmək olmaz. Ooo, bir sözü 10 cürə, 20 cürə ərəb dilində demək olar. Niyə Allah bu 20 cürədən bu cürəni seçdi? Buna cürə biz bir kitab yazmışıq. Benamı Sırr Ozan, inşallah çap olmalıdır. Bəli. Sahib ibn-i Abbad deyər filan ayədə elə ki, gördüm Allah dedi, şəkür, mal ətrəbəni, az qaldım, qanat açam, uçam. Ki, yaxdı demədi məsələn, şakir, dedi şəkür. Quran bu cür deyil. Bu kişi ondan sonra şey, bundan sonra şey. Bəli, Əmras bunu eşitdir. Əmras çox bətər qorxdu. Qorxuludur da, qorxuludur. Bəli. Əliyom ya isəlləzine kəfəru min dinikum. Ənan düşmən məyus oldu. Nə qərdik düşmən məyus oldu. Nə ittifak düşdü. Nə xədə söz var Quranda. Bəli. Əmras bətər qorxdu. Getdi xəlifənin yanına. Xəlifiyə dedi ki, bir nəfər tapılıbdı. Tey Quranın təfsirindən gəlik. Əshabdan soruşaq. Bunu ehzar elə. Bunu ehzar elə. Qoyma bu öz başına qalır. Peyyambərin hədisinin nəqli oldu məmnun, Peyyambərin hədisinin tədvini oldu məmnun və xatirə nəqli hədis nə qədər əshab zindana düşdü. Əshaba dedilər, haqqız yoxdur, Mədinədən qırağa çıxarsız, birdən qırağa çıxarsız, gedib Peyyambərin hədisi nəql elərsiz. Hədisi Peyyambər də yığdılar, yandırdılar, dedilər ki, fəana kitabullah, Əbu Musa-yı Əşəri Məkkədə mənbərdə idi, xəbər yetişdi ki, Day məmnu olur ki, Peyğəmbərin hədisini demək, elə orada qət elədi. Eşitməlidir ya.
Larla işim yok dedi, halife dedi, bu niye ihzar ile? Bu oyun çıkardır bu, şüphe karıştırır. Onu çağırdı, o da sövüne sövüne geldi. Dedi, yalan dediğe bana malumdu, caiza verecekler ki, böyle Kur'an'a hizmet eleyipsen, kef eleyeceğildi. Alan beni teşvik edecekler, senin Kur'an'dan sarıkarın var, girdi içeriye salam verdi. Dedi ki, girdin, halifeden de sual soruştu. Dedi ya emir el müminin, ve zariyat-i zarva. Bunun manası neydi? Zariyat neydi? Allah niye zariyatta mesela? Bəli, gəli, and içeyi Allah-u Teala. Halife döndü dedi, sen hemen adamsan ki, Kur'an'ın tefsirin hadisle aktarıysan. Ha, dedi hemen, ne kadar hadis var. Razı ve Kur'an'ın tefsiri koymayam ashabın döşünde cede qəbir sandığa. Hamısın bunların yığıyam. Dedi ki qabağa, bu da qəşək etdi qabağa, məsələn indi buna midal verəcək. Bunun gəmçi ilə düşdü bunun canına. 100 gəmçi bunu oxada vırdı. Tarix yazı bunun xəlifənin məhzərindən çıxanda üzbaşından tamam qan axıydı. Tamam qan. Dedi bunu təbid eləyin Bəsriyə ya Kufiyə. Orada da eylam eləyin. Heç kəsin haqqı yoxdur bundan müsahəbət eləyə. Biri bundan müsahəbət eləyə. Bu da müaxəzə olacaq. O da müaxəzə olacaq. Bu yazıqda hər kəs buna yoxun gələyir, deydi bala. Lamısas. Necə Samiri deydi, Lamısas. Musa Samiriyə dedi, get səni bir günə qalasan, kəmşə deyəsən, Lamısas. Hər kəs yoxun gələyirdi, Samiriyə deydi, Lamısas. Aman de mənə yoxun düşmə. Bu da teyit edilmiş az. Bu fəzayı İslam diyen fəzadır bu. İslam Kur'an gör ne kadar taakküle çağırır. Kur'an gör ne kadar tedabbüre çağırır. Afala ya tedabbarun el Kur'an. Bir tane vəzaifi şəriyden bir Müslümanın boynunda budu Kur'an'da tedabbür eləyir. İndiyə necə bu vəzifiyi əməl eləyirsən? Kur'an'ı görəndə qabağa bir mənasına baxasan. Nə sirrdir Allah bu səbçilə danışıbdı? İş bir yerə yetişdi, day əhl-i beytidən də heç kəs sual eləyənmədi. Sual məmnu oldu. Sual məmnu oldu. Və uşaqlara da öyrətdilər, dedilər, Qurani uşaqlara öyrədin dedilər. Amma ayrı şeylə işiniz olmasın. Ki Peyğəmbər bu ayənin zeylində nə deyib? Hamısı kənar. Əmir Əleyhisselam Peyğəmbərdən sonra evdən çıxmadı, əyləşdi, Qurani əvvəldən axıra yazdı. Həzrət durdu, möhkəmin biləyəm, mütəşabihin biləyəm, harda nazil olub biləyəm, kimin həqqində nazil olub biləyəm, nasıxın biləyəm, mənsuxın biləyəm, mütəşabihin biləyəm, mütləqin biləyəm, müqəyyədin biləyəm, ammın biləyəm, xassın biləyəm, da gör, nə elm olar Əmir Əleyhisselamın elmi ki, Neçə dəviyə yük çataram fəqət təfsiri qulhu vallahınan deyə. Təfsiri bismillahınan. Elə ki, yazdı Qur'anı qutardı, gətdi, baxdılar, gördülər. Əli yazan Qur'anın haşiyəsində bir-bir yazılıb. Bu ayə harda nazil oldu, kimin həqqində nazil oldu? Dedilər, ya Əli, bu Qur'an dərdimizə dəyməz. Bu Qur'an həmin əlan da dər məhzəri ağa sahibəl əsr və zəmin. Biz gərək təəmmül edək Əl-Qur'anu, Əliyyün mə Əl-Qur'an, Vəl-Qur'anu mə Əliyyin Peyğəmbərimiz vuru, biz deyək nə deyək? Qur'anın olsafını bir-bir gətirəcək, yox qabağa. Çox əcibdir, ürək partdək, düdür ticani, ki bu anqah hidayət şüdəm yazıb o zaman ki, bu müstəbsir olmamışdı, böyük üləmayı Tunisdən idi, deyək danışqahda, Getdik biz danışqahda ədəbi ərəbi oxuyanda gördük, mətni ki bizə qoyublar, xutbəyi şiqşiqiyi əmir əl-müminindir. Xutbəyi şiqşiqi yəni oxu bətər xutbədir. Çox bətər xutbədir. Fəsahətdə gedib çatıb, haraq nə deyim axı. Belə bir fəsahətdə insan olar. Qureyş fəsih dördü ki, maviyə deyik, Qureyş əsən fəsahəti bilməzdi. Əql heyrandır ki, bu fəsahəti haradan gətdi Əmir Əleyhisselam. Gör, bir dəfə Peyğəmbərin zamanında xutbə oxuyub, mahaldir.
Ayıbdır. Peygamberin qabağında ayıbdır oxuya. Ondan sonra xutbəni başladı. Olar ki aləmdə bir dənə fəsih insan ədəbi ərəbidə ola. Amma Əlinin xutbələrindən oxumaya İbn Əbil Hədid xutbəyə yetişəkdi. 50 dəfə mən bunu oxumuşam. 50 ildir oxumuşam. Amma hər dəfə mənə təzə şeylər açılıb. Və yeri var ki, bunun xutbələrin bəzisinin qabağında insanlar səcdiyə düşər. Necə Quranda ayat-ı səcdə var. Xutbəyi şiqiyyə baxdıq. Biləyəsən də bunu Şirin Əmir Əleyhisselamı oxuyanda biri durdu məsələn cənabətdən sual soruşdu. Həzrət sözü gətirlədi. İbn Abbas ha yalvardı ayağa bunun dalın get. Dedi dayı hazırı şiqiyyə getirin hədərət. Necə dəvənin ağzından bir köpük çıxarda getdi da gəlməz. Dayı olmaz. Nəfəs oxat. Düşdü tizanı de biz buna baxdıq. Gördük ki, baba, bu bizim məsiri etiqadımızla yemək. Bizim etiqadımız nəsə, bütün etiqadımızı bu çorradı. Xutbə şişiqiyyə. Gəldim ustada, dedim, ustad, bu xutbəni bizə bu unvanı mətni dərsi qoyursunuz, ta biz fəsahət, ədəb-i ərəbidə fəsahətlə, bəlağətlə aşın olaq, axı bu bizim etiqadımızla yemək. Bizi bir ayrı məsirə aparır bu. Allahu Əkbər. Və üstadım döndü dedi, biz bunun alfazı ilə işimiz var. Nə mənası ilə? Biz bunun alfazı ilə işimiz var. Nə möhtəvası ilə? Biz bunun fəsahəti ilə işimiz var. Nə tarixi ilə ki, içərisində bir tarixi başlayıb nəql edibdi. Bu olmadı. Buna hürriyyət deməzdir. Hürriyyət odur ki, əyləşəsən, fütç edəyəsən. İndi biz bu günləri, mənim bərnaməm bu idi. Başlayaq hədisi səqələyin. Hədisi səqələyindən nə çıxıq? Peyğəmbərimiz buray, mənim əhl-i beytim Qurandan ayrılmaz. Yəni, Quranı bir vəsfin, əgər əhl-i beytə verməsin, ayrıldı. Peyğəmbər buray, lən yəftəriqa, mahalli ayrılar. Quranın indi bir-bir vəsim başlayacaqsan, o xədə əcib bəhsidir bu. Mir Hamid Hüseyn Neyşaburludur. Eşitdi ki, Hindustanda biri bir kitab yazıb Əmir Əleyhisselamın əleyhinə, durdu getdi Hindustana. Hindustanda kitab yazıb Əbəqatul Ənvar. Hədis-i Səqələyinin sənədin dəlalətin açıb. 11 cilt. 10 cilt. Açıb orada O xədə kitab oxudu bu, o xədə kitab oxudu bu. Əllamə-i Əmini kimin? Bir zaman Əllamə-i Əminidən danışaram ki, nə günə qaldı gözü, canı, bədəni, əlan min nəfəri yığasan bir dənə məhsəsəyi təhqiqatı da Əl-Qədir yaza bilməz. Min nəfərin işin bir nəfər görə. Sahibi Əbəqatul Ənvar, axırda düşdür, dedi, başı salam məhsədən aşağı. Nə qəyir idi? Yata idi. Sinəsində kitabı qoyaydı, o qədim dəridən olan kitabı, ondan oxuyaydı. Öləndə gördülər, sinəsi pinə bağlayıb. Oğluna dedilər, alın pinə bağlar, diz pinə bağlar. Bu nədir? Dedi, o qədər kitabı qoyub sinəsinə. Hələ başla görək, sinəsində kitabı qoyub, gör, nə qədər görək qoyasın, ta pinə bağlıya. Görüləmə, nə zəhmət çəkib dini saxlayıblar. Özü də dedi, mənə mürəkkəb gətirməyin, özüm mürəkkəb tutacaqam. Dedilər, ağa, Hindustanda bətər mürəkkəb var. Dedi, bu mürəkkəb İngilisin məhsuludur. Bunu İngilis düzəldi, İngilisi cibinə gedik. O mürəkkəb işi İngilis onu düzəldə, onunla əliyə söz yazmaq olmaz. Mürəkkəbin formulunu tapmışdı. Qədim kitablara baxsın, o dəridən olan kitablara, qalibinin dalında, zəhr cildində, axırında ya əvvəlində mürəkkəbi formulun yazarlar ki, bununla mürəkkəb tut. Qədim bunlar yoxdur ki, xodqardı, xodnivisti bunlardı. Ondan sonra götdü, o kitabı yazdı, orada şərh eləyib. Asarın yazıb. Amma biz bu istəyirik ki, gəziyəni başlayaq, burada bəhs eləyək. Çox mühüm olacaq, vəxt yoxdur. Qoy bir iki kələmə deyim, sözü qutarım, qalsın sonraki vəxtə. O da budur ki, Ağa Rəsulullah, Üre inni səəltu Rəbbi. Əlimi açdım Allahdan hacət istədim. Peyğəmbər ki, hacət şəxsi istəməz. Nə istədim? Dedim Allah, səndən istəyəm,
الله يفرق بينهم و بین الكتاب حتی یردا علی الهاز معیه ها چزا بارمغم بزر الهد و زم و بین اسبعی dedi Allah mənim bu iki əlim, iki barmağım ki bu cür deyə. Qiyamətə incən mənim əhl-i beytimi Quranla bu cür saxlayacaqsan. İndi gör ayrı yerdə Quran var. Halt. Hazret Fəqih Mədiniyə dedi: "İnnəkə la ta'lamu minəl Qurani harfa." Sən Qurandan bir hərf də başa düşmürsən. Ərəbi deyir. Allahdan istədi təbiəti bu buzurcavarlar elə bu cür deyin. Amma bizim peyğəmbərimiz az zati təşrihdə gəldi. Allah mutaldan istədi. Allame məclisi də İsfahanda yatdım, oruçduqda peyğəmbəri yuxuda gördüm. Gördüm bir yekə vəsi çöldüm. Fəqət çölün vəsətində bir dənə çadır var. Hamı o çadıra tərəf gedək, mən də getdim çadıra tərəf. Elə ki çadıra yaxınlaşdım, dedim bu kimin çadırıdır, xeyməsidir. Bu xeyməni bura vırıblar. Dedilər bu آقا رسول الله حضرت ختمی مرتبتون خیلی است. من ده چشتی می تری گردم آقا رسول الله ایلشید همه وارد اولیک سوالن سرشی حضرت سوالن جوابن دی گتدم قباقا سلام وردیم کشتم حضرتون ایخلارن افتیم قباقنده دیاندم دیدم یا رسول الله سندن بی سوالم وار Səndən bizə bir dua et, şifdin ki, deyib sözü namaz başlamamış, bu duanı oxu, sonra namaza varid ol. O duada budur. Allahümme inni uqəddimu iləykə Muhammedən sallallahu aleyhi və aleyh. Beynə yedəy hacətin və salatin və ətəvəccühü bihi iləyik. Allah namazdan qabaq, peyqəmbəri salıyam qabağa, sonra namazı başlayam. Mənim namazımın qabağında peyqəmbər. Dedim, ya Rəsulullah, burada sənin adın təhcəlibdir. Belə görünüzdə Əlinin adını zafə edəyəm. Vəli qorxuyam, bu təşri ola. Təşri-i mühərrəm ola. Bunu eləyim, ya eləməyim. Həzrət, iki barmağım bu cür elədi. Dedi zikri və zikru əliyin çəhatəyin. Əli ilə mənim adım bu cürdür. Bir-birinin dibində. Çəma külləmə zəkər təsmi fəskürismə. Hər vaxt mənim adımı dedin, Əliyinin adını de. Mən yuxudan durdum. Üstadıma dedim, belə bir yuxu gördüm. Dedi, sənin bu yuxun rivayəti var. O da budur, Peyğəmbər buyurdu. Mən Allahdan istəmişəm. İnni səaltullahu əzzə və cəl. Allahdan istəmişəm. Ən tuzikərə Əli. Allahdan istəmişəm, sən dilə gələsən, heysu uzkər o yerdə ki, mən dillərə gəliyəm. Yəni, hər yerdə bir məclis qurula Peyğəmbərin adı ilə Əlinin orada adı olmalıdır. Ta tanıla, bəli, Peyğəmbərimizin rüsaləti, yəni mənası budur ki, Əlinin tərəqi ilə cərə tanıla. Hədisi Səqəleynin nəm nə xədə bəhsi var. Bu müqəddəmə idi, əsli bəhsə gəldik, yetişdik. Amma əsli bəhsidə dayandıq. Bundan artıq biz idama verək, söz para qalar, heyf olar. Amma foqulədə məbahis bunun içində var. İnşallah gələk fürsətdə idama verək. Təsərrüf elədi Beytulmalda. Peyğəmbər dinmədi. Bir də dedi ki, ya Rəsulallah, Əli təsərrüf elədi Beytulmalda. Cinə Peyğəmbər dinmədi. Ənbal-ı qənimətdə qəbul az qismət təsərrüf elədi, ya Rəsulallah. Peyğəmbər cinə dinmədi. 3000-ci dəfə deyəndə Peyğəmbərin boynunun damarları qanla doldu. Dedi, aya, sənin sözünü qəbul edəyim, ya bu iki mələk içi dayanıb burada deyilər ki, bu Əli belə bir işi görməyibdi. Əlinin şanından əzəllidir, Beytulmala xəyanə. Cəlalata bax. Ki mələh gəldilər ki, Əliyə müvəkkəldilər Peyğəmbərin məhsərinə. Peyğəmbərimiz dediyin deyəniz, yəni bir şey yazır sözü Əliyədən. Dedilər, yox ya Rasulallah. Nə qəşəhdir, oruçduqdan sonra günlərin keçə, həftələrin keçə, ayların keçə, ay meşini həmşə deyərdi. Amma səndən bir şey yazmayalar. Beləncisi bir üzürcə var.
Şibur ey, onlar için ahli dikkatliler, bileyler, ne kadar alemel müstahfizun, bileyler, ben bir dakika, bir lehze Allah diyen, Peygamber diyenden gürava çıkmadım. Elensin şahsiyeti, Mescid-i Kufa'da Allah'ın evinde mübareş başın zerbettediler. Ne geçerdi Allah'ın evinde dünyaya celesen, onlar veya birine nasip ola bu, hiç kesen. Hamısı bunlar esrardı, hikmetti. Ali ve Allah'ın evinde de zerbet yesen, şehadeti yetişesen. Emir Aleyhisselam'a zerbet o kadar da eser eli, bu zehri o kadar sen minen iştirmişti. Ali, Cenab-ı Ümmü Kulsum İbn-i Mülzem'le danışanda izhar-ı midivari eledi ki atam tohtar. Dedi de bu temennadan soğuş, min dirhem zehre verip onu buna iştirmişem. Onlar için kılıç düzeldirler, kəmə düzeldirler, onlar bilərler. Ne cür cərəh zəhri dəmirə iştirəsən. Zəhr, zəhr idi ki, day, əsərin eləyib, yavaş yavaş mübarək bədəni pütöy götürübdi. Tamam vücudun götürüb, Əmir Aleyhisselam ki, təkiyə eləmişdi, balınca day təkiyə də eləyə bilmir. Ca sağa yıxılay, Həsən tutay. Ca sola yıxılay, Hüseyin tutay. O buzurca var. O elmi peyamber, helmi peyamber, şecaat-ı peyamber, kudret-i ruhu-i peyamber, mucize-i peyamber ve geza deyye bilmeyin. Balalarına gözünü açayım, vesiyet eyle, ashabına ahırınba icazı vereyim, kapını açın, koy gelsin. Ev doldu ashabına, ashab gözleri düştü, Emir Aleyhisselam'ı o halde gördüler, elə zəccək uzandı göğe. Ama ağzını açtı Hazret bir söz danıştı, laf beter ot tuttular. O da bu deyir, Hazret o halda mübarek dodaklar cücle tərpəney. Hazret vurdu, saluni qəblə əntafquduni. Müşkülü elmi varu soruşun mənlə. Allahu akbar, Allahu akbar. Hazret söhbət elədi, ağlaşdılar. İbn-i Mülcəmi tavşirey. Mənə bir dənə zərbət vurub, oğul, sən də bir dənə vuracaqsan. Öldü, öldü, ölmədi da işin olmaz. Bir zərbət. Allahu Ekber, dünyada görsənər belə bir söz, öz qatilidir, alan dünyadan gedir, amma deyil, çün bir dənə vurub, bir dənə vuracaqsan. Bir dənə ilə ölər, ölər. Ölməz da işin yoxdur sən. Allahu Ekber. Bəli. Öğrəsin balaları tuttular. Bu gecə çox əcib gecə oldu. Amma istəyən bir dənə bir roza oxuyam inşallah. Ürəklər gedə Kufiyə, ürəklər gedə ərvab-ı bi kəfən. Biz hər vaxt roza oxuduq, axırda gedək Kərbəlaya. Sorab-ı ərvab-ı bi kəfən gedək gedə. Əmir Aleyhisselam. Hey, bir yana aşeydi tutaydılar, o yana aşeydi yıxılaydı tutaydılar. İsteyem arz edeyim ya Amir el-Müminin özü davet ediyor bu Ravziye meclise. Qovdalı gətli qadab sen de hey dureydi ayağa. Ama cine de yıxılaydı. Qalxaydı cine de yıxılaydı. Ama bir iş gördüler ki dayı Hüseyin heç durabilmiyor. Bir müsibətdir ki heç şehidin qabağına çıxmıyor. Bir ixtisasat-ı Ebu Abdillah'dandı. Xəsaüs-i Hüseyni'dendi. Deyim neylədiler? Bir de gördüler ki bileysen ziyaretnamede fakat Hüseyin'e deysen ve nehruhu menhur. Nehr bu boğazın solasına diyer. Ha? Hiç şesef Hüseyin'den sonra bir hitap değilim meyipti ziyaretnamelerde. Bir de gördüler ki Ebu Mel'un elinde neyze geldi. Neyzeni koydu Hüseyin'in mübarek olsun. Ala lanetullah ala lanetullah.